Xudafərin və Qız Qalası hidroqovuşaqları və su elektrik stansiyalarının mahiyyəti böyükdür. Hidroqovuşaqlar və su elektrik stansiyalarının tikintisinin hazırki vəziyyəti barədə danışan Energetika Nazirliyinin rəsmisi Cahid Mikaylov bildirib ki, Xudafərin su bəndinin tikintisi üzrə işlərin 95% başa çatıb. Hər iki bənddə deməli su elektrik stansiyalarının ümumi gücü Azərbaycan tərəfində 140 megavat olacağı planlaşdırılır. Bu da illik 300 milyon kilovatsaat elektrik enerjisinin istehsalı deməkdir. Eyni zamanda biz su potensialından da səmərəli istifadələr danışdıq. Burada qeyd edə bilərik ki, Azərbaycan ərazisində 252 min hektar ərazinin suvarılma işlərinin yaxşılaşdırılmasına səbəb olacaq bu bəndlərin istifadəsi. Xudafərin və Qız Qalası su elektrik stansiyalarının qoyuluş gücünün ümumilikdə 140 megavat olacağı planlaşdırılır. Bu da illik 200 milyon kilovat saat elektrik enerjisinin istehsalı deməkdir. Həmçinin ümumi gücü 36 megavat olacaq Ordubad su elektrik stansiyasının tikintisi davam edir. Burada hər birinin gücü 12 megavat olacaq, 3 hidroagregatdan istifadə olunması planlaşdırılır və stansiyanın ümumi gücü 36 megavat olacağı gözlənilir. Derivasiya tipli su elektrik stansiyasından söhbət gedir. Su anbarının tutumu 1.5 milyon kub metr olacağı planlaşdırılır. Layihənin tamamlanması üçün müddəti öncədən demək bir qədər çətin olsa belə 2 ildən çox vaxtın tələb olunduğu gözlənilir. Qeyd edək ki, İran hökumətinin dünən keçirilən iclasında ölkə başçısı Həsən Ruhani Azərbaycanla İran arasında Xudafərin hidroelektrik kompleksi ilə bağlı yekun bir razılığın əldə edilməsindən danışıb. Ruhani hidroelektrik kompleksinin tezliklə istifadəyə veriləcəyini bildirib. Turan Ədalət, Baku TV.